Gözəllik hər zaman axtardığınız dəyərdir. Bizim üçün dəyərli olan isə sizi bu gözəlliklə tanış etməkdir. Aksesuar inşaatda Avropanın ən nüfuzlu brendlərinin santexnika məhsulları, duş kabinələri, vanna və digər hamam avadanlıqları zövqünüzə oxşayacaq. Biz bu bənzərsiz məkanı qəlbinizə layiq yaratdıq. Biz sizin zövqünüzə bələdik və 1996-cı ildən bəri sizinləyik. Aksesuar inşaat indi bənzərsiz salonda.